Füzuli rayonunda yol qəzasında həlak olan polis əməkdaşı Məmmədov Rasim Oqtayoğlunun nəşi Bakıda yaşadığı ünvana gətirilib. Onunla Xətai rayonu Cavanşır küçəsində yerləşən evində vida mərasimi keçirilir. Məmmədov Rasim Oqtayoğlu 1987-ci ildə Bakıda anadan olub. İki övladı var. Qeyd edək ki, Füzuli rayonunda baş verən yol qəzasında 3 polis əməkdaşı həlak olub.